Salam dostlar, mən Sakit. Bu videoda sizə telefonunuzu format etməyi və sonra aktiv etməyin qaydasını izah edəcəm. Bunun üçün parametrlərdən telefon haqqında məlumata daxil olursunuz. Əlimdəki model Xiaomi Redmi 9T-dir. Fabrik tənzimləmələrinə qayıt var. Ora toxunub bütün məlumatları silirsiniz. Bundan öncə cihazınızda lazımlı faylları kompüterinizə götürün və ya yaddaş kartına atın. Və ən əsas, Gmail adresinizin parolunu bilmirsinizsə, onu cihazdan silməlisiniz ki, aktiv olma vaxtı problem yaşatmasın. Daimi Gmail adresiniz varsa, sinxronlaşdırmanı aktiv saxlayın. Hesablara daxil olub, Gmail adresi silirəm. Cihazda kilid varsa, silən vaxtı sizdən parolunu istəyəcək. Format etdiyi də tək fayllar deyil, yüklədiyiniz proqramlar da silinəcək. İndi isə rahatlıqla cihaza format verə bilərik. Xiaomi modellərində belə bir bildirim gəlir və nələri sildiyiniz haqqında məlumat verib sizi xəbərdar edir. Növbəti addıma keçmək üçün 10 saniyə gözləyirsiniz. Yedəkləmiş olsanız məlumatları yenidən açıldıqda bərpa edə bilirsiniz. Olduya toxundum və cihaz format olur. Format etməmişdən öncə cihazınızda ən az 30-40% batareya olması mütləqdir. Çünki format zamanı cihaz sönərsə bir daha açılmaya bilər. Cihaz format olduğu müddətdə heç bir düyməsini basılı saxlamayın. Əgər sizdə başqa bir şirkətin telefonu varsa, onu da bu qayda ilə format etmək olar. Format olma vaxtı cihazlar arasında fərqlidir. Sürətli modellərdə bu proses daha tez olur. Nəsə bir sual yaranarsa, rəy bölməsinə və Instagram səhifəsinə yaza bilərsiniz. İlk dəfə cihazı aldıqda necə olursa həmin qayda ilə açılır. Açılma qaydası rahatdır. Əvvəlcə cihazın dilini seçirsiniz. Ondan sonra ölkəni seçin. Şərtlərə razılıq qoyub irəli vurun. Bu addımı buraxırıq. SIM kartın olub-olmamağını yoxlayır. Məsləhətdir ki, içində nömrə olmasın. Wi-Fi şəbəkəsinə qoşulmuram. İrəli vurub qəbul edirəm. Cihaza kilid qoymağı məsləhət görür. Bu addımı da buraxıram. Bunları parametrdən sonra da düzəltmək olar. İrəli vurub tamamlayıram. Cihaz açıldı. Gördüyünüz kimi, sonradan yüklənmiş proqram və oyunlar silinib. Format etməyin qaydası bu qədər sadədir. Ümid edirəm, yararlı video oldu. Kanala abunə olmağı unutmayın. Hələlik.